Bu sadece Ermənistan'ın, Ermənistan siyasi rəhbərliyinin iddiasından başka bir şey değil. Yani təcrübə onu gösterir ki, müəyyən dövlətlərin siyasətinə, onun idarəçiliyinə təsir göstərmək üçün Avropa ölkələri, eyni zamanda Qərb, konkret olarak Amerika Birleşmiş Ştatları, Qərbdən, Avropadan isə hal-hazırda Ermənistanla çox sıx münasibəti olan Fransa bu tip məsələlərdən istifadə edirlər. Yani bilirsiniz ki, Rusiya-Ukrayna müharibəsinin ilk günlərində hətta Rusiyanın Avropa İttifaqına, eyni zamanda üzr istəyirəm, Ukraynanın Avropa İttifaqına, eyni zamanda NATO'ya daxil olması ilə bağlı vədlər verilirdi və müxtəlif deməli variantlar irəli sürülürdü. Lakin məsələ daha kritik həddə çatdıqdan sonra Avropa, eyni zamanda Qərb, konkret olaraq Amerika və NATO özünün silah təminatı ilə və maliyyə təminatı ilə bağlı problemlərlə üzləşdikdən sonra hətta Almaniyanın kansleri səviyyəsində 30 ildən sonra belə Ukrayna Avropa Birliyinin və yaxud NATO'nun üzvü olmayacaq kimi deməli bəyanatlar səsləndirdilər. Eyni zamanda konkret Ermənistanla bağlı məsələlərə gəldikdə isə təəssüfçüsü ilə qeyd edim ki, Ermənistan siyasi rəhbərliyində demək Təhlükəsizlik Şurasının katibinin müsahibəsi ilə parlament deməli sədrinin müsahibəsi, eyni zamanda Xarici İşlər Nazirinin müsahibəsi, eyni zamanda Baş Nazirin müsahibəsi tamamilə bir-birindən fərqlənir və demək ilkin belə deyək də Ermənistan və yaxud erməni siyasətini də maraqlanmayan, bu siyasətlə bağlı hər hansı bir anlayışı olmayan adamlar üçün, şəxslər üçün yəqin ki, bu kifayət qədər belə deyək də tərəddüdlər yaradır. Lakin mütəmadi olaraq bu tip məlumatları izlədiyimiz üçün bizim üçün elə bir ciddi tərəddüdlərə demək olar ki, əl yeri qoyur. Məsəl üçün, sizin də qeyd etdiyiniz üçün parlamentin sədri deməli iddia Avropa deməli səfərində iddia edir ki, bizim demək qonşu dövlətlərlə bağlı hər hansı bir ərazi iddiamız yoxdur və biz Avropanın bir üzvü olmaq üçün deməli referendum keçirməz və s. və laxır məsələləri. Əvvəla qeyd edim ki, deməli özünün konstitusiyasının preambula hissəsində müstəqillik aktında 18-25-ci maddələrlə kifayət qədər deməli qonşu dövlətlərə qarşı ərazi iddiası var. Eyni zamanda Ermənistan konstitusiyasının 13-cü maddəsində konkret olaraq bayrağın simvolları göstərir və orada ağır-ağır deməli Ermənistan ərazisi kimi qeyd olur. Lakin Mirzayan bilirsiniz ki, o da deməli Avropa səfərində bildirir ki, biz Türkiyə ilə münasibətlərimizi yaxşılaşdırmağa çalışmalıyıq və bu istiqamətdə artıq şərait yaranıb. Eyni zamanda Azərbaycanla bağlı məsələlərdə isə deyir ki, bir ay müddətində biz sülh müqaviləsini imzalaya bilərik. Onu da xatırlatmaq istəyirəm ki, artıq bu Mirzayanın üçüncü deməli bir aylarıdır ki, bu bir neçə aylar bunun üzərindən keçib ki, hər müsahibəsində bir ay müddəti, bir ay müddətində artıq bu bir aylar bir ilə yaxınlaşıb, lakin Ermənistan tərəfi həmişə müxtəlif bəhanələrlə sülh sazişinin imzalanmasından yayınır. Və onu da qeyd etmək istəyirəm ki, Simonyanın bizim heç bir ərazi iddiamız yoxdur qonşu dövlətlərlə bağlı fikri isə tamamilə və yaxud kökündən yalandır. Çünki Ermənistan Türkiyənin 6 vilayətini, eyni zamanda keçmiş Dağlıq Qarabağ muxtar vilayətini bütünlüklə özünün deməli ərazisi hesab edir və onu da diqqətə çatdırım ki, Ermənistanın bugün Azərbaycanın torpaqları hesabına formalaşdırdığı ərazisindən yeni iddia etdiyi ərazi 7 dəfə böyükdür.